Hamıya salamlar olsun. Yeni bir bayram günündə hamınızı xoş gördük. Neçə gündür vlog çəkə bilmirdim. Çünki bayramdır, adam başı qarışıq olur, uşaqlarla çəkmirdim. Bugün ayın 22-si getdik Papagilə bayramlaşmağa. Hər il ayın 22-si ya 23-ü gedirik biz Papagilə bayramlaşmağa. Bayramı onlarda da keçiririk. Və bu başqa bir xoş gün olur bizim üçün. Hamımız yığışırıq ora, bacım, qardaşım, onların uşaqları, ailələri hamımız bir yerdə keçirdirik. Daha bir sevincli gün olur. Yəni hər il uşaqlar da gözləyirlər ki, bayramda hər dəfə deyirlər mama nə vaxt gedirik babagilə. Uşaqlar da çox sevinirlər. Burada gəldik ki, bacımın qızına, qardaşımın qızına hədiyyə seçək, onları alaq. Belə balaca artıq onlar böyüyüblər, elə də balaca deyirlər. Ona görə çətindir nəsə seçmək onlar üçün oyuncaq. Ona görə baxdıq, xeyli baxdıq, axır ki seçdik. Onlar üçün maraqlı bir şey seçdik. Aldıq hərəsinə. Eyni alırıq çünki baxmayın, ayrı-ayrı alsaq biri hansınısa istəyər, sonra ağlayarlar. Biz də narahat olarıq. Ona görə eyni şey seçirik. Gəncədə də yolları yaman qazıblar hər yeri, asfalt çəkirlər, neynirlər. Çox pisdir yollar. Yəni yağış da yağmışdı deyə hər yer palçıq idi. Heç yaxşı deyil idi, amma yaxşı ki şükür rahat getdik, çatdıq Papagilə. Bayram günlərində havanın yağışlı olmağı da heç yaxşı olmadı. Çünki biz elə ancaq çərşənbə axşamında ikinci gün tonqal qalaya bildik. Ayın 22-si də istəyirdik qalayaq. Ayın 20-si istəyirdik qalayaq, amma alınmadı. Çünki yağış yağırdı, hər yer palçıq idi, uşaqlarla düşüb orada. Yəni ki, bütün üst başlarını bulayardılar, həm də tonqal da qalanmazdı elə palçıqlı havada. Ona görə gün olsaydı daha yaxşı olardı, amma yenə də bu günə də şükür. Burada da mama bizə yemək hazırlayır. Bu mənim ən sevdiyim yeməkdir. Ciyərlə kartuşkanı eləyir. Yəni mən həmişə ora gedəndə o yemək bişməlidir ki, mən ondan yeyim. Və belə mamam bizim üçün belə süfrə açmışdı. Düzdür, uşaqlar artıq onu dağıdıblar. Amma yenə də dedim sizin üçün də çəkim. Uşaqlar da burada bir-birindən oynayırlar. Bacımın qızıdır, qardaşımın qızıdır və 3 mənim qızlarımdır. Beləcə xoş gün keçirdik Papagildə hamımız birlikdə. Uşaqlar da çox sevindilər, əyləndilər və biz artıq hazırlaşırdıq ki, gedək. Qızım gördü ki, biz hazırlaşırıq, kurtkalarımızı geyinirik. Ağladı, narahat oldu ki, yox, düşək, gedək. O elədi. Gördü ki, geyinirik, artıq biz qapıdan çıxmalıyıq. Ona görə papa düşürtdü bizi ki, bizim yanımızda durdu ki, yoldaşım gələnə kimi elə oradaca gözləyək. Hamıya salam olsun. Yeni bir gündən hamınızı xoş gördük. Dedim sizinlə də bölüşüm. Ən sevdiyim Şəki şirniyyatları. Bunları çox sevirəm, çox. Vəbşi Şəkinin bütün şirniyyatlarını sevirəm. Bunlar da ən sevdiyimdir. Mənim qardaşımın yoldaşı Şəkidəndir. Onun atası gəlmişdi Papagilə. O gətirib bunları. Mama da bilir ki, mən bunları çox sevirəm. Ona görə bunlardan mənə də qoyubdu. Dünən getmişdim Papagilə. Onu da qoydu. Bu da ən sevdiyimdir. Bu tel halva deyirlər buna. Bu belə olur. Ən sevdiyimdir bu. Bundan çay içirəm. Elə belə də yeyirəm. Çox sevirəm. Uşaqlar da çox sevirlər bu şirniyyatları. Çox sağ olsunlar. Payları çox olsun. Və artıq demək olar ki, bayram bitib. Düzdür, tətildir. Uşaqlar hələ evdədirlər. Hələ ayın 1-i dərsə gedəcəklər. Amma yenə də elə bir ki, o bayram əhval-ruhiyyəsi artıq bitib. Yenə də amma uşaqlar üçün bayramdır, çünki evdədirlər. İnşallah ki, bu bir həftədə keçər. Uşaqlar artıq dərslərinə başlayarlar. Evdə olanda onların da elə bir rejimləri pozulur. Artıq dərsə başlayanda bir neçə gün özlərinə gəlmirlər. Həmi səhər narahat dururlar, həmi dərs artıq elə bil ki, neçə gün ara verirlər, artıq onları çətin olur. Amma yenə də mən bugündən istəyirəm, ayın 23-üdür başlayım. Artıq onlarla dərslərimizi eləyək. Böyük qızımın monitorinqi olasıdır, imtahanı verməlidir, 4-cü sinifin axırda. Ona görə gərək onunla mən oturam çoxlu suallar eləyəm,
ki, imtahanda inşallah yaxşı yaza bilsin. İzlədiyiniz üçün çox sağ olun. İnşallah görüşənədək.